Qafqaz televiziyasının efirində Gənclər Klubunu izləyən gənclərimiz və ruhu gənc olanlar, hər çağınız şən olsun. Bu günləri mövzumuz rəssamlıqdır və odur ki, rəssamlığa həvəsli gənclərimiz ekrana daha yaxın əyləşin və fikriniz bizdə olsun ki, çünki irəliyən dəqiqələrdə bizim tanınmış gənc rəssam xanımımız Pərvin xanım bu günləri bizə rəssamlığın incəliklərindən, sirlərindən danışacaq. Pərvin xanımla yanaşı bu günləri bizi daha yaxından izləyən dostlarımız da var. Onlar da xoş gəliblər. İstərdim elə özümüz özümüzü öz klubumuzda bir alqışlayaq və şən pozitiv enerji ilə verilişimizi davam etdirək. Sağ olun, təşəkkür edirəm. Pərvin xanım, xoş gəlmişsiniz. Elə Sağ olun, istərdim xanım, ilk sualımı belə deyə verim. Buyurun. Rəssamlıq nədir? Biraz bu haqda danışaq və verilişimizi daha yaxşı başlaya bilək. Rəssamlıq incəsənətin ən qədim növlərindən biridir. Rəssamlıq əsasən rəssamın qəbul etdiyi reallığı ifadə edəcəyi bir növdür. Rəssamlığın çox növü var, çox üslubu var. Yəni bu haqda bu, növlər haqqında da sizi biraz danışardınız bizə. Yəni əsas növlər hansılardır? Rəssamlığın əsas növləri təsviri incəsənətdir, təsviri dekorativ incəsənətdir. Sonra tamaşa dekoratividir, səhnə dekorativi, memarlıqdır, heykəltaraşlıqdır. Bunlar hamısı rəssamlığın bir növü kimi falan tanınır. Bəli. Yəni ayrıca bir qruplaşma yoxdur rəssamlıqda. Çox növləri əlavə etmək olar bura. Yəni incəsənətin çox növlərini əlavə etmək olar. Hamısı bir-biri ilə bağlı bir peşələrdir yəni. Siz neçə ildir artıq rəssamlıqla məşğulsunuz? Mən kiçik vaxtlarımdan rəssamlıqla məşğulam. Yəni, Əvvəllər artıq məndə hobbi kimi idi. Aha. Məktəb vaxtlarından yəni rəssamlıqla məşğulam. Mən özüm rəssam ailəsində doğulmuşam. Anam xalçaçı rəssamdır, atam da rəssamdır. Portretistdir atam. Və kiçik vaxtlarımdan məndə həvəs oyanıb rəssamlığa. Hal-hazırda nə kimi maraq var, məsələn, gənclər arasında rəssamlığa? Rəssamlığa maraq çoxdur. Əsasən kiçiklərdə hobbi kimi maraq çoxdur. Çox məşğul olurlar, həvəsləri var rəssamlığa. Ən çoxu da elə bizim işimizdən asılıdır ki, biz həvəs yaradırıq. Mən dərnək rəhbəri işləyirəm Uşaq Gənclər İnkişaf Mərkəzində rəsim müəlliməsi kimi. Orada dərnəkdə mənim uşaqlarım çoxdur, tələbələrim çoxdur. Onlara masterclass dərslər keçirəm. Həm rəngli boyalarla, həm qrafikanı öyrədirəm. Yəni hər cürə həvəs yaratmağa çalışıram uşaqlarda. Hansı janrlarda olan belə deyək, rəsimlər sifariş olunur? Əsasən portret janrında sifariş olunur. Ad günlərinə hədiyyə kimi çoxu sifarişlər verirlər. Bir də peyzaj üslubunda evlərin dekorasiyası kimi yəni istifadə olunur. Sifarişlər çox olur yəni. Dostlar, əgər sizin də suallarınız, fikirləriniz olsa buyurub deyə bilərsiniz. Mən İlyasova Aytaç. Bildiyim qədər rənglər iki yer ayrılır, soyuq və isti rənglər. Bu rənglər haqqında məlumat verə bilərsiniz. Əsas rənglər hansıdır? Yəni əsas rənglər bizdə ümumiyyətlə 6 rəngdir. İkisi pigment sayılır, hətta rəng sayılmır, ağ və qara. Çünki bu ağ və qara rənglərin tonlarının almasında istifadə olunur əsasən. Qalan rənglər isə yaşıldır, qırmızıdır, sarıdır, bir də göydür. Bu rənglərin qarşılığında müxtəlif rəngləri ala bilərsiniz çünki. Yəni, hər rəngin tonunu almaq olur. Pərmi xanım, siz daha çox hansı janrlarda rəsimlər çəkməyi xoşlayırsınız? Rəsimlər, süjetli janrlara mən üstünlüyü verirəm, xoşuma gəlir çəkmək. Hansısa bir rəssamların əsərlərinə baxıb çəkmək xoşuma gəlir. Və özümdən həmin əsərə nəsə qatmaq, yəni xoşuma gəlir. Yəni, məsələn, hansı əsərləriniz var? Adlarını qoyduğunuz, iz qoyduğunuz? Yuxa adında bir əsərim var. Pərvin xanım, bu sahəyə maraq var dediniz. Bəs sifarişlər necə? Var mı? Sifarişlər var, təbii ki, var. Nə kimi sifarişlərdir onlar? Yəni, divar rəsimləri də var, bildiyimiz kimi evlərdə aboy əvəzi vurulan. Yəni, var mı belə sifarişlər? Bəli, elə sifarişlər var. Hətta divarlarda rəsimlərin çəkilməyi də var. Yəni, sifariş verirlər ki, divarda rəsim çəkin. Elə bir aboy yerinə rəsim özü olsun. Yağlı boyayla biz divarda işləyirik rəsimləri. İşləyərkən tək mi işləyirsiniz, yoxsa kollektiviniz var? Kollektivim var, bəli. Yəni, müəllimələr var, onlarla bir yerdə işləyirik. Lazım olsa, yəni, sifariş mənə gəlibsə, bəzən elə olur ki, tək mənə istəyirlər, gedib işləyirəm, yəni, belə.
Aha, çok güzel. Rəssamlığa yeni başlayan gənclərimiz daha çox nəyə üstünlük verməlidirlər? Məsələn, rəssam olmaq üçün. İlk Qaydaları olaraq, bəli, deyirsiniz, əsas qayda kimi, qaydaları. bəli. Rəssamlığı yeni başlayanlar əsasən yəni rəssamlığın bazasını bilməlidirlər. O nədir? Yəni işıq kölgənin münasibətidir. Yəni işıq kölgə qanunlardır. İşığın əks olunması, sınması belə. Yəni biraz fizikada var belə şeylər, optika. Yəni biraz onları bilməlidirlər. Rənglərin rəng duyumu olmalıdır onlarda əsasən. Yəni onları bilsələr, birazca da həvəs olsa, çalışmaqla, çox çalışmaqla, yəni hər bir insan professional rəssam ola bilər məncə. Mənim fikrimdir. Düşünürəm, güman edirəm. Aramızda rəssam olmaq istəyən var mı? Ümumiyyətlə rəssam var mı? Var. Zəhmət olmasa mikrofonu ötürək xanıma. Mən Mirzəyeva Maria, Aha. Pərvin müəllimin tələbəsiyəm. Aha, rəssamlıq sənə nə qazandırır? Niyə rəssam oldun? Mən uşaq vaxtdan gözəl şəkillər çəkirdim deyə valideynlərim Pərvin müəllimin yanına gətirdi. Pərvin müəllim qəşəng müəllimət deyə mən ona üstünlük verdi. Ondan sonra daha gözəl şəkillər çəkməyə başladım. Biz güman edirik ki, siz gələcəkdə daha gözəl uğurlarınızla bizi, nəinki bizi ölkəmizdə, digər ölkələrdə layiqli təmsil eləyərsiniz. Biz də sizinlə fəxr eləyərik. Var mı sualı, fikri olan? Buyursun. Aha, buyurun. Mən İlyasova Aytac. Rənglərin insan həyatında rolu, yəni insan psixologiyasında, yəni insanın həyatında daha çox nə kimi təsirləri var? İnsanın həyatına təsiri əlbəttə ki, rənglərin çoxdur. Məsələn, isti rənglərdir, yaxşı əhval-ruhiyyə oyadır insanda, açıq rəng tonda olan rənglər. Soyuq rənglər isə insanın əsəblərini sakitləşdirir. Məsələn, yaşıl rəngi bizdə yataq otaqlarında çox istifadə edirlər. Çünki həm yuxu gətirən rəngdir, həm də əsəbləri çox sakitləşdirən rəngdir. Yaşıl rəngin sakit tonları, yəni soyuq tonları istifadə olunur. Yəni hər bir rəngin öz psixoloji təsiri var insana. Düzgün deyil. Dostum da sualı var. Buyur qardaş. Obyektdə iki tərəf, mən Sultanım Cahat. Obyektdə iki tərəfdən işıq düşdüyü də kölgəyə necə verir? Obyektdə iki tərəfdən işıq düşdüyü də kölgə də iki dənə olur. İki dənə alınır. Yəni baxır işıq hansı tərəfdən düşürsə, hansı bucaq altında düşürsə, onların hamısı ondan asılıdır. Aha. Belə deyək, məşhur rəssamlardan biri, yəni Leonardo da Vinci'nin belə bir sözü var ki, mənim hər çəkdiyim rəsim həyata verdiyim bir sualdır. Və sizdə necə çəkdiyiniz rəsimlər, həyata verdiyiniz hər hansısa bir sual var mı o rəsimlərin vasitəsilə? Yox. Mən belə fikirləşirəm ki, mənim hər çəkdiyim rəsim mənim çatdığım məqsədimdir, yəni ulaşdığım məqsədimdir. Çünki mən hər rəsmi çəkəndə qarşıma məqsəd qoyuram ki, o rəsim məndə mükəmməl alınmalıdır. Əgər rəsim alınmayanda hətta o rəsmi təzədən başlayıram çəkməyə. Yəni məndə pis alınan rəsim istəmirəm. Həmişə çalışıram ki, gözəl bir, oxşar olmayan rəsim alınsın, ortaya çıxsın Aha, anladım. sərgisi. Məşhur rəssamlardan kimləri sevirsiniz və onlardakı hansı xüsusiyyətlər sizi özünə cəlb eləyir? Məşhur rəssamlardan çoxdur sevdiyim rəssamlar. Əsasən orta əsrdə yaşayan rəssamlardır. Bir də Salvador Dalidir, SSRİ dövründə yaşayan rəssam. İspan rəssamdır, surrealist rəssamdır. Surrealist məncə bilirsiniz nədir də? Yəni real həyatda mümkün olmayan şeyləri təsvir eləyib, yəni öz fikirlər, özünün fantaziyalarıyla ifadə eləyib. Onun çox qeyri-adi üslubu olub, yəni öz stilində də bunu biruzə verib. Əvvəlcə əsərlərinə görə yəni məşhur olan rəssamdır, öz dövründə, yəni ölüm yaşadığı dövrdə məşhur olan rəssamdır. Ona görə çox sevirəm onu. O qədər məşhur olub ki, ondan sonra adi bir cızmaqarası da neçə milyon dollara satılıb. O biri rəssamlar isə çoxu, yəni əksəriyyəti rəssamların ölümündən sonra məşhur olublar. Yəni həyat boyu çox çətin yollar keçiblər. Bunlardan biri də sevdiyim rəssamlardan Rembrandt van Rijn'dir. O da İspan rəssamıdır. Deməli, onun həyat boyu çox ağır olub. Yəni çox dahi rəssam olsa da həyatda çox acılar çəkib. Yəni öz yaşadığı vaxtı, öz bütün
ailəsini itirib, yəni aclıq səfarət içində yaşayıb, hətta aclıqdan öz əsərlərini yandırıb isinib soyuqda. Hətta belə bir rəssam olub. Amma çox dahi olub, yəni. Onu işıq kölgələrin şahı kimi adlandırırlar. Çoxu əsərləri qaranlıqda çəkilib, şam işığında. Yəni, çox gözəl ifadə edib işığı da, kölgəni də. Dekorativ rəssamlıq haqqında biraz danışardınız bizə. Dekorativ rəssamlıqda çox vaxt istifadə olunur gözəlliyi üçün. Yəni, hansısa bir evin dekorasiyasında, hansısa bir qabın dekorasiyasında. Məsələn, şüşə qabların üzərində rəsimlər çəkilir çox vaxt. İndi çox məşhur olub. Əl işləri kimi satılır. Hətta mənim tanışım var. Yəni, o bizneslə məşğuldur. Saxsı qabların üzərində rəsimlər çəkir. Onun üçün ayrıca kraskalar olur, vitraj kraskalar sayılır. Şüşə üzərində bir də saxsı qabların üzərində rəsimlər çəkmək üçün. Onunla çəkəndən sonra artıq suya deysə də qab, o rənglər çıxmır. Onunla pəncərlərin də dekorasiyasında istifadə olunur. Pərvin xanım, dediniz ki, biznes qurmaq, yəni, çox gözəl mövzuya toxundunuz. Necə fərqli biznes qurmaq olar bir rəssam? Necə fərqli biznes qura bilər? Fərqli biznes qeyri-adi bir üslub ortaya çıxarmaq lazımdır. Əgər rəsimlərində, öz çəkdiyin rəsimlərdə özündən olan, yəni heç kimdə olmayan bir şeyi əlavə etmək lazımdır. Yəni, üslubu. Yəni, hər bir rəssamın özünə məxsus üslubu var, çəkmək üslubu var. Siz hər hansısa bir biznes qurmuşsunuz bu sahədə? Yox, qurmamışam. Hal-hazırda sadəcə işləyirəm. Fikirləriniz var gələcək üçün? Fikirlərim var, əlbəttə ki, var. Bölgələrdə, məsələn, rəssamlığa həvəs var. Məsələn, Qubanı nəzərdə tutaq. Siz yaxşı bilərsiniz, qarşıda nə kimi sərgilər var? Yəni, bunlar haqqında da biraz bizə məlumat verərdiniz. Qarşıda çoxdur sərgilər. Yəni, hər il minimum 3-4 sərgi biz özümüz keçiririk mərkəzimizdə, uşaqlar arasında, tələbələr arasında. Həmçinin Bakıda çoxlu sərgilər keçirilir, çoxu elə Xətai Sənət Mərkəzi keçirir, orada bizim uşaqlar aktiv iştirak edirlər, şəkillərini verirlər və yerlər də tutmuşuq, yəni iştirak haqqı da çox qazanmışıq, diplomlar da götürmüşük oradan. Ümumiyyətlə, hal-hazırda məktəblər arasında festivallar keçirilir. Dostlar, varmı suallarınız, fikirləriniz? Buyurun. Mən Quliyeva Fidan. Toxunduğunuz məsələ çox gözəl məsələdir. Ümumiyyətlə, mən özüm xalçaçı ailəsində anadan olmuşam. Anam xalçaçı olub. Xalçaçı olub deyənə xalçaçıdır. Bizdə evdə bu tərzdə elə bir inkişaf eləmişik. Özümün ixtisasım redaktordur. Bizə daha çox şəkli redakt eləməyi, qrafik dizaynla filan işləməyi öyrədiblər. Mənim, belə deyək, sevdiyim bir sahə deyil əslində. Yəni, daha doğrusu özümün bacarmadığım bir sahə deyil. Yəni, özüm bacarmıram nisbətən, amma ən çox sevdiyim sahəsi xalçaçılıq sahəsidir. Xalçaçı rəssam kimi inkişaf etdirməkdir. Çünki özümün bacardığım ixtisasından əlavə hobbi kimi bir tərzdə. Xanım vurguladı bayaq Leonardo da Vinci, Salvador Dali, digər rəssamların adlarını, Picasso, Fərif. Digər rəssamlar. Mənə görə rəssamlığın ən çox sevdiyim tərəfi rəssamlardır, ümumiyyətlə rəssamlarda. Rəssamlıq insanlar var ki, məsələn, mən özümdən götürürəm, sözlə ifadə edir. Məsələn, siz aparıcı sözlə ifadə edir, digər bir şəxs hərə öz hisslərini nə iləsə ifadə edir. Rəssam gördüklərini fırçayla çəkir, ifadə edir. Rəssamlığa amma ən ağır tərəfinə, məsələn, Salvador Dalidə mi götürək, istər Da Vinci də götürək, onların aidi bir əsərlərinə fikir verdikdə, ümumiyyətlə, məşhur tanımış əsərlərin. Onlarda mükəmməl həndəsə görə bilərik, onlarda mükəmməl fizika görə bilərik, mükəmməl, belə deyək də, figurlar görə bilərik. Çünki onlar öz əsərlərinin üzərində elə bir təzdə işləyirlər ki, onların yaratdıqları əsərlər bugünə qədər tədqiq olunur, bugünə qədər müasir psixologiyada da rənglərlə müalicə üsulları vardır. Rənglərlə insanlar sakitləşdirmək mi deyim, insanların əsəblərini soyutmaq mı deyim, bu tərzdə ümumiyyətlə rəssamlığın insan həyatına incəsənət növü kimi insan günümüzdə, məişətimizdə insana böyük təsiri vardır rənglərin, rəssamlığın və digər incəsənət sahiblərinə. Təşəkkür edirəm. Çox sağ olun, fikirləriniz maraqlı idi, təşəkkür edirəm. Dostlar, əgər
suallarınız, fikirləriniz varsa, siz də buyura bilərsiniz. Var mı sualı olan? Aha, sizin sualınız var, buyurun. Deməli, vurğuladınız ki, portret janrı hal-hazırda daha çox sifariş olunan janrlardan biridir. Amma biz, məsələn, mən öz təhsil aldığım müddətdə biz ən çox miniatür rəsimlər üzərində işləyirdik. Bəs bu sahə necə? Maraq var mı nisbətən qədim sahə olduğuna görə? Miniatür rəsim üzərində yox. Yəni, maraq çox yoxdur. Hətta indi yəni müasir janr kimi impressionizm var, abstrakt rəsimlər var. Onlara bu saat maraq yoxdur Azərbaycanda. Bilmirəm niyə. Amma çalışıram ki, maraq yaratım. Yəni var mı sualı olan? Buyurun. Zəhmət olmasa mikrofonu ötürün. Mən Vəlimətova Sevinç. Mənim sizə bir sualım var. Bir rəssam olaraq sizin sevdiyiniz rəng hansıdır? Bir rəssam olaraq sevdiyim rəng göy rəngdir. Digər sual olan var mı? Buyurun, bizim rəssamımız. Mirzəyeva Maria. Rəssamlıqda yaş məhdudiyyəti var? Yaş məhdudiyyəti yoxdur. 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 Yəni, dərnəyə gələn uşaqlar, birinci sinifdən mən götürürəm hətta, uşaqları lap kiçik yaşlarından başlayırlar. Onlara da yəni özlərinə görə dərs keçirəm. 9-cu sinifdə məsələn həndəsi qaydaları keçirəmsə, kiçik siniflərdə onları keçmirəm. Həvəs oyatmaq üçün, yəni başqa, yəni asan üsullarla başa salıram dərsləri. Rəngləri keçirəm, yəni rəngləmə versiyalarını keçirəm, yəni necə düzgün rəngləmək olar və s. Yəni əsas həvəsdir. İnsanda həvəs varsa, yaş məhdudiyyəti yoxdur rəssamlıqda. Kiçik rəssamlarımız çoxdur bizim. Ərcə məktəbə getməyən rəssamlar hətta. Pərvin xanım, rəssam olmaq xüsusi qabiliyyət tələb edir, yoxsa bu sahəni öyrənən incəliklərindən xəbərdar olan hər bir kəs rəssam ola bilər? Dediyim kimi, yəni əsas həvəsdir birinci növbədə, ikinci növbədə rəng duyumudur, üçüncü növbədə ölçülərin duyumudur, yəni ölçüləri gözlə ölçmə qabiliyyəti olmalıdır insanda ki, hansı rəsmi vərəqə keçirə bilsin. Yəni, özündən də bir şey qatmaq rəsmə. Onda, yəni, peşəkar rəssam olmaq olur. Yəni, rəsmin incəlikləri onsuz da, yəni, öyrənə bilərsiniz. İnternet vasitəsilə olsun, ya oxumaqla, təhsil almaqla hər bir insan öyrənə bilər. Yəni, həvəsi varsa, məşğul olub, çalışıb üzərində, yəni, rəssam ola bilər. Pərvin xanım, üslublarından danışardınız rəssamlığın biraz. Rəssamlığın bir neçə üslubu var. Deməli, bunlardan əsası realizmdir, sonra surrealizm, impressionizm, abstraktizm, avantgard stil, yəni avantgard üslub və s. Realizm, yəni real həyatda olduğu kimi rəsmi kətan üzərinə, vərəq üzərinə təsvir etmək kimi bir şeydir. Hətta hiperrealizm deyən bir janr var. Düzdür, müasir janrdır, amma çoxdan gəlişməli idi. Yəni, texnologiyaların inkişafı ilə bir bu janrda yaranıb. Yəni, bütün incəliklərinə qədər işlənilmiş real şəkildir. Yəni, obyektin real təsviridir. Hiperrealizm. Realizm janrında, yəni portret əsasən, təsvir olunur. Portretdir, natürmortdur, peyzajdır. Peyzaj özü də bir neçə növə bölünür. Peyzaj olur tarixi peyzajlar, deməli, süjetli peyzajlar, yəni ailə məişət peyzajları olur hətta belə. Deməli, impressionizm isə bundan asılı olmayaraq, yəni qeyri-dəqiq rəsimdir. Yəni çox insan impressionizmi başa düşmür. Impressionizm belə baxanda rəsmə heç nə görmək olmur, amma əsas insanda təəssürat yaradır. Impresso sözündən qaynaqlanır o söz, yəni təəssürat deməkdir. Abstrakt, yəni gördüyün hər hansı bir əşyanı ya obyekti öz stilinlə, öz üslubunla çəkmək kimidir. Yəni, öz fantaziyavı da qataraq onu başqa bir formada çəkirsən. Siz istifadə edirsiniz abstraktlardan? Abstraktlardan bəli. Aradayım, çox toxunmuram ora. Yəni, əsas portretdir məndə, əsas portretdir, peyzajdır. Yəni, realizmə çox üstünlük verirəm. Pərvin xanım, artıq verilişin sonlarına doğru gedirik, son dəqiqələrdir. Pərvin xanım,
İstərdim elə siz bir təcrübəli rəssam kimi, gənc rəssam kimi öz həm yaşıdlarımıza, gənclərimizə, ekran vasitəsilə burada əyləşən tamaşaçılarımıza öz tövsiyələrinizi verərdiniz. Tövsiyəm budur ki, kim rəssam olmaq istəyirsə, yəni kimin həvəsi varsa, bu peşəsini davam etdirsin. Çünki insan əgər öz sevdiyi peşəsi ilə məşğuldursa, o çox xoşbəxt insandır. Çox sağ olun, təşəkkür edirik. Pərvin xanım, siz bu günləri gəldiniz. Bizi və tamaşaçılarımızı rəssamlıqla bağlı sirlərinizi bölüşdünüz. Buna görə sizə minnətdarıq və əziz dostlarımız, bu günləri bizimlə yaxından iştirak etdiyinizə görə sizə də təşəkkürümüzü bildiririk. Və əziz tamaşaçılarımız, sizə göstərən Gənclər Klubundan bu günlük bu qədər. Gələn verilişlərdə yeni mövzularla, maraqlı mövzularla görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.